Salam uşaqlar. Bu günün mövzumuz hidrogen, hidrogenin təbiətdə yayılması və alınması üsuludur. Hidrogenin latınca adı hydrogenium, Azərbaycanca adı hidrogen, e, kimyəvi formulu H şəklində və qısa oxunuşu H şəklindədir. Nisbi atom kütləsi 1 e, və bəsət maddənin Kimyav formula isə H indeksində 2 şəklindədir. Hidrogen Yer kürəsində təqribən kütləcə 1 faiz təşkil edir. Əksər üzü birləşmələrin tərkibinə daxildir. Bizi birləşmələr deyərkən, yəni vitaminlər, zülallar, karbohidratlar nəzərdə tutulur. Və hidrogen elementi günəşin təqribən 50 faizini təşkil eləyir. Ulduzlar əsasən demək olar ki, hidrogen elementindən ibarətdir. Və bildiyiniz kimi biz izotopları keşdikdə Keçmişdik ki, hidrogenin 3 izotopu var. Bunlardan proton, detrium və trityumdur. Bunlardan təbiətdə ən geniş yayılmışı protondur. Az miqdarda yayılan detriumdur. Çüzi miqdarda yaylanısa trityumdur. Hidrogeni ilk dəfə saf halda İngilis alimi Henry Cavendish almışdır. Hidrogeni laboratoriyada bir sıra üsullarla almaq mümkündür. Bu üsullardan biri suyun sabit elektrik cərəyanının təsiri ilə parçalanmasıdır. Reaksiyamıza baxaq. E, suyu sudan sabit elektrik cərəyanı keçirdikdə e, və ya suyu 2000 dərəcə C qızdırdıqda o hidrogen və oksigen atomlarına parçalanır. Deməli, hidrogenin alınmasının e, hansı üsulu ilə tanış olduq? Suyun sabit elektrik cərəyanının təsiri ilə parçalanması. İkinci üsulu bəzi metalların turşularla qarşılıqlı təsir reaksiyasıdır. Bəzi metallar dedikdə aktiv metallar nəzərdə tutulur. Məsələn, litium, natrium, kalium, kalsium, maqnezium, e, alüminium, sink və s. metallar nəzərdə tutulur. Turşulardan duru və qatı nitrat turşusu və qatı sulfat turşusu metallarla heç bir şəraitdə hidrogen qazı ayırmır. Yerdə qalan digər turşular isə metallarla reaksiyasında hidrogen qazı ayırır. Turşuların bəziləri, yəni ən geniş yayılmışları ilə tanış olaq. Bunlardan xlorid turşusu, sulfat turşusu və neytral turşusu ilə tanış olaq. Xlorid turşusunun formulu HCl şəklində yazılır. Sulfat turşusunun formulu H2SO4, neytral turşusunun formulu isə HNO3 şəklində yazılır. Baxaq görək turşu nəyə deyilir. Tərkibində bir və ya bir neçə hidrogen atomu də hidrogen atomu ilə birləşmiş turşu qalığından ibarət olan mürəkkəb maddələrə turşular deyilir. Xlorid turşusunda turşu qalığı xlor ionlarından ibarətdir. Sulfat turşusunda turşu qalığı SO4 ionundan ibarətdir. Nitrat turşusunda turşu qalığı NO3 atomlar qrupundan ibarətdir. Və e, bu turşularda Hər bir turşu qalığının valensliyi ona birləşən hidrogen atomlarının sayına bərabər olur. Məsələn, hidrogen bilirik ki, sabit bir valentli elementdir. E, burada SO4 turşu qalığı özünə 2 hidrogen atomu birləşdirib, deməli SO4 ionunun valentliyi 2-yə bərabərdir. Burada da xlorun valentliyi 1, hidrogenin valentliyi yenə 1-ə bərabərdir. Dedik ki, ikinci üsul hidrogenin alınmasının ə, bəzi metalların turşularla qarşılığı təsir reaksiyasıdır. Reaksiyamıza baxaq. Ə, məsələn, sinkin xlorid turşusu ilə reaksiyasına baxaq. Sink xlorid turşusu ilə reaksiyaya daxil olan zaman hidrogeni sıxışdırıb çıxarır və reaksiyadan mürəkkəb maddə alınır. Reaksiyadan alınan mürəkkəb maddəyə isə duzlar deyilir. Deməli, metal atomlarından və turşu qalığından ibarət olan mürəkkəb maddələrə duzlar deyilir. Duzları adlandıran zaman metal əgər sabit valentlidirsə, metalın adını qeyd edirik. Məsələn, bu duzu adlandıraraq metalın əgər dedik ki, metal sabit valentlidirsə, E, metalın adını qeyd edirik. Məsələn, sink sabit valentlidir. Daha sonra turşu qalığının adını deyirik. Sink xlorid. Əgər reaksiyadan alınan ə e, dozun tərkibində metal dəyişən valentlidirsə, onu adlandırmaq üçün metalın adını deyirik, daha sonra metalın valentliyini qeyd edirik və sonuna turşu qalığının adını əlavə edirik. Məsələn, e, deyək ki, reaksiyamızdan belə bir duz alınıbdı. Xlor ionu dedik ki, 1 valentlidir və dəmir özü burada özünə 2 xlor atomu birləşdirib, dəmir 2 valentli olacaq. Bu duzu adlandırmaq üçün metalın adını deyirik. Məsələn, deyirik ki, dəmir, valentini qeyd edirik mötərizədə rom rəqəmindən. Dəmir 2 xlorid şəklində olacaq. Və bu reaksiyamızda uşaqlar, ıı, turşuların metallarla qarşılıqlı təsirli reaksiyasında hər bir metal öz valensliyinin yarısı qədər mol miqdarda hidrogen qazı ayırır. Bu reaksiyamıza diqqət eləyək. Sink metali dedik ki, 2 valentlidir. Sink metali bu reaksiyada 1 mol hidrogen qazı ayırır. Deməli, hər bir metal turşularla qarşılıqlı təsir reaksiyasından öz valentliyinin yarısı qədər mol miqdarda hidrogen qazı ayırır. 2 valentlidir, valentliyinin yarısı qədər, yəni 1 mol hidrogen qazı ayırmışdır. Hidrogenin alınmasının başqa üsulları da var. Bu üsullardan biri Suyun bəzi aktiv metallarla qarşılıqlı təsir reaksiyasıdır. Su mə, məsələn natrium metalının su ilə qarşılıq, qarşılıqlı təsir reaksiyasına baxaq. Natrium metali çox aktiv metaldır və su ilə çox şiddətli reaksiyaya daxil olur. Su ilə reaksiyaya daxil olan zaman suyun tərkibindəki hidrogen atomunun birini əvəz edir və yerdə OH qrupu qalır. Natriyum həmin OH qrupu ilə birləşir və mürəkkəb maddə əmələ gətirir və reaksiyadan hidrogen qazı ayrılır. Reaksiyamızı düzəldirik. Həmsallaşdırırıq. Dedik ki, reaksiyadan deməli suyun tərkibində olan hidrogenin birini əvəz eləyir və yerdə OH qrupu qalır. Onunla da ki natrium metali reaksiya daxil olur. Bu OH qrupuna hidroksid qrupu deyilir. Və əmələ gələn bu mürəkkəb maddəyə isə əsaslar və ya hidroksidlər deyilir. Əmələ gələn bu mürəkkəb maddəni əsasları adlandırmaq üçün Əvvəcə metalın adını deyirik. Əgər metal sabit valentlidirsə, metalın adını deyirik, sonuna hidroksid sözü əlavə edirik. Burada deməli natrium hidroksid deyə adlandırırıq. Və əmələ gələn OH qrupu uşaqlar 1 valentlidir. Deməli OH qrupu hər zaman 1 valentli olur. Dəyişən valentli elementlərin əsaslarını adlandırmaq üçün isə, e, məsələn, dəyişən valentli elementlərdən dəmiri götürək. Dəmir özünə 3 dənə hidroksid qrupu birləşdiribsə, biz deyirik ki, OH qrupu 1 valentlidir. Deməli, burada OH qrupunun sayı e, ona birləşən bu elementin valentliyinə bərabər olacaq. Dəmir burada özünə 3 bahş qrupu, yəni hidroksid qrupu birləşdirir. Deməli, təmir burada 3 valentlidir. Bunu adlandırmaq üçün isə deyirik. Əvvəlcə metalın adını deyirik. Dəmir mötərzədə onun valentliyini qeyd edirik. Təmir 3 hidroksid sözünü sonuna əlavə edirik. Və hidrogenin sənayədə alınma üsulu, hidrogenin sənayədə alınma üsulundan elə bayaq laboratoriyada alınma üsulunu keçmişdik, öyrəndik ki, suyun sabit elektrik cərəyanının təsiri ilə parçalanmasından alınır. Sənayedə də hidrogeni bu üsulla alırlar. Və hidrogenin sənayedə də başqa alınma üsulları da var ki, onunla yuxarı siniflərdə tanış olacaqsınız.